Azərbaycanda keçirilən seçkilərdə jurnalistlərə, blogerlərə və müşahidəçilərə demək olar ki, eyni əsasla mane olunur. Məntəqədə çəkiliş aparmaq olmaz. Bunlar qanunsuzdur və jurnalistin fəaliyyətinin məhdudlaşdırılması deməkdir. Jurnalist jurnalist vəsiqəsindən üzərində olmaqla daxil ola bilər məntəqəyə. Vətəndaş hüquqları institutunun rəhbəri, seçki üzrə ekspert Bəşir Süleymanovdan xahiş etdik ki, jurnalistlərin və müşahidəçilərin üzləşdiyi təzyiqlərlə bağlı videoları təhlil edib, bunların nə qədər qanunsuz olduğunu izah etsin. Kimsiz? Mən məntəqənin sədriyəm. Adını soyadınız? Niyə sizə mən məlumat verməliyəm? Müraciət edir jurnalist ona vəzifəsini və ad soyadını öyrənmək istəyir, o imtina edir. Qanunsuz olaraq o aşkarlıq prinsipini pozur. Və jurnalistin məntəqədən qovalması, çıxarılması üçün hüquq mühafizə orqanlarına müraciət etmək istəyir. Bunda heç bir əsası yoxdur. Bir suallara cavab verir. 3 nəfər polis əməkdaşı məntəqəyə məcbur edir ki, daxil eləsin, müdaxilə eləsin. Əgər məntəqə sədri polisi dəvət edirsə, əsaslandırılmalıdır. O halda polis məntəqəyə dəvət olunmalıdır ki, məntəqədə səs verməyə ciddi müdaxilə var, səs vermə proseduru dayanıb və yaxud da hər hansı bir digər pozuntular var, seçicilərin seçim nəticələrinə təsir edən pozuntu var. Bu halda polis məntəqəyə daxil olmalıdır və bu da protokollaşdırılmalıdır ki, polis məntəqəyə daxil olub. Yəni heç bir əsas olmadan hər dəfə məntəqə sədrinin polisi məntəqəyə dəvət eləməsi, istər jurnalistlərin fəaliyyətinə, istər müşahidəçilərin fəaliyyətinə təsir etməyə onları təşviq etməsi qanun pozuntusudur. 23 dekabrda keçirilən bələdiyyə seçkilərində ən absurd hadisələrdən biri Gəncədə 38 saylı Nizami 2-ci seçki dairəsinin 16 saylı seçki məntəqəsində baş verib. Məntəqənin yerləşdiyi məktəbin qapısı bağlanıb və jurnalistlərin çölə çıxmasına imkan verilməyib. Qəsdiqənizi eləmir, siz orada qapını bağlayınız, məktəblərdə göz alırsınız. Sizə kim deyib qapını bağlayın? Blamiyaqan, burada qalmışıq məktəbin həyətində bizi boşlanma qapıları bağlayıblar. Sizə kim deyib qapını bağlayın? Qanunvericiliyə ziddir. Çox güman ki, ora kənar şəxslər dəvət edib jurnalistin ya foto çəkdiyi foto videonu pozdurmağa və yaxud da hər hansı bir formada ona təzyiq etməyə cəhd göstərmək istəyirlər. Qanunvericilikdə belə bir məhdudiyyət yoxdur. Jurnalist istədiyi yerdə foto və video çəkiliş apara bilər. Komissiya üzvləri buna etiraz edə bilməz. Çünki o ictimai fəaliyyətdir. Yəni seçki aşkar keçirilir. Ona görə də biz istədiyimiz foto video çəkiliş apara bilərik. Oradan seç də qızım, oradan seç. Mən istədiyim yerdə əslində çəkə bilərəm. Gəldik bəlkə mənim yerim burdur. Yox, stopla, burada seçirəm. Siz oradan seçsəz nə olacaq? Yox, olmaz. Biraz... Məntəqə sədrləri yalnız seçki məcəlləsinin imkan verdiyi normalar çərçivəsində rəftar etməlidir. Məntəqəyə polis çağırmaq, çəkilişə və ya müşahidə etməyə mane olmaq qanun pozuntusudur.